Laçın rayonunun Zabux kəndinə ilk köç başlayır. Avqustun 25-də ilk mərhələdə 20 ailə kəndə köçürüləcək. Bakıdan Zabuxa yola salma Lökbatanda məcburi köçkünlər üçün salınmış Qobu Park 3-də məktəbin qarşısında olacaq. Qeyd edək ki, Laçın rayonunun Zabux kəndi 2022-ci ilin avqustun 26-sında erməni işğalından azad olunub və Azərbaycan ordusunun nəzarətinə keçib.